Bakının mərkəzi küçəsi olan Tarqovi kimi tanınan Nizami küçəsində daha bir biabırçı video qeydə alınıb. Biqaz oxu 24-da istinadən xəbər verir ki, əhalinin sıx hərəkət etdiyi küçədə ərəb turistli azərbaycanlı qızlar insanların gözü qarşısında xoşa gəlməz hərəkətlərə yol verib. Sosial şəbəkələrdə yayılan görüntülərdə qızın şəhərin ortasında yerləşən oturacaqda ərəblə əl-qol hərəkətləri əks olunub. Daha sonra qız insanların gözü qarşısında ərəb turistin qucağında əyləşərək ictimai yerlərdə qəbul edilməyən hərəkətlərə yol verib. Qeyd olunan görüntülər bu ilin iyun ayında qeydə alınıb.